tamam olsun, bacısı kızı da deyib ki, bizden gidebilir ora. Uşaqları da. Hadisəni yayındırdı. Bəli. Biz bunun qardaşının döyməklə danışırdıq. Qadının döyməklə danışdı. Qadın xoşbəxt olanda övladı da xoşbəxt olur. Bəli. Qadın döyülür, gücü çatmır, balasını döyür. Qadını xoşbəxt edərdi. Qadını xoşbəxt edərdi. Qadın da çiçək açardı. Başqa bir şeylər. Döymüsənmi, döyməmsənmi. Narınç xanım bir dəfə danışdırsa. Narınç xanım da danışdırar. Bizim suallar da burada dəvət edərik uşaqlar. Uşaqlar bizim için önemlidir. Ama bildiğim bircə şey var ki, uşaq anada kalmalı. Düzdür, sənin kimi deyilənlər doğrudursa, dişin sındırırsan uşağın səndə kalmasa yaxşıdır. Ama indi deyir de, karşı taraf həmişə eyni şeyi deyəcək. Bizim her yerimiz, her bir orqanımız xəstələnə bilər. Gözümüz zəifləyə bilər, dişimiz ağrıya bilər, böyrəyimiz xəstələnə bilər. Eynilə də ruhumuz da xəstələnir. İnsanın qrip keçirdiyi kimi ruhu da sanki qrip keçirir. İnsan her onda əsəbi olanı, nə bilim, problemi olan adam hamı bir-birinə boşansın, hamı bir-birinin övladlıqdan rədd eləsin, anasını saymasın. Hamı, qadının əsəb problemi var idi, aparardı, müalicə elətdirərdi yoldaşı. Xeyr, döyə döyə eləyib, özün müalicə eləyərdi, öfqə kontrol problemi var. Bilirsiniz, gəlin digər tərəfdən də.